Rahman Muhammadi Mauritaniyanın humanitar mina təmizləmə mərkəzinin rəhbəridir. Onlar da Mauritaniyanın minalarla şişlənən ərazilərini bu partlayıcılardan həmsiləyirlər. Amma görünür hələ tam müasir texnologiyanın imkanlarından istifadə edə bilməyiblər. Bu səbəbdən Azərbaycanın mina təmizləmə sahəsindəki təcrübəsi Mauritaniyanı mütəxəssislər üçün çox maraqlı hesab olunur. Muhammedu min Mauritania Azərbaycanın mina təmizləmə sahəsində əldə etdiyi uğurlar Bizim ölkədən daha yüksək nəticədir. Və mən belə düşünürəm ki, burada gördüyüm texniki vasitələrin istifadə təcrübəsini mütləq şəkildə öz ölkəmdə də tətbiq edəcəm. Ana mərhəbərliyi ilə bizim düşüncələrimiz də bundan ibarətdir ki, mütləq təcrübə mübadiləsi aparmağa dair müəyyən plan layihələrimiz hazırlanmalıdır. Mabritanın Humanitar Minatəmizləmə Mərkəzinin rəhbəri. Azərbaycan ərazilərinin mina və partlayanmış hərbi sursatlardan təmizlənməsində müasir texnologiyalardan istifadəni yüksək qiymətləndirir. Bu təcrübənin qarşılıqlı davam etdirilməsi və yüksək nəticələr əldə edilməsi üçün mübadilə görüşlərinin aparılmasını vacib hesab edir. Biz Maliya İslam Respublikasında istifadə etdiyimiz texnik hava danlıqlar və Azərbaycan təcrübəsini qarşılıqlı mübadilə etməklə Hər iki tərəf üçün minimum itki səviyyəsinin əldə olunması imkanı qazana bilərik. Çox şad olardım ki, bu tip təcrübə mübadilələri il ərzində 2-3 dəfə keçirilsin. Bina təmizləmə sahəsində hər gün inkişaf edən texnoloji yeniliklərdən biz məlumatlı olmalıyıq. Bunları qeyd etməkdə əsas məqsədim ondan ibarətdir ki, Azərbaycanla ələlə verib bu prosesləri birgə bitirməklə uğur qazanılaq. Onlayıb 2020-ci ildən bu günədək Azərbaycanın işğaldan azad olmuş ərazilərində 5955 hektar ərazi təmizlənib. Bu dövr ərzində 76810 ədəd mina və partlamamış hərbi sursat zərərsizləşdirilib. Daşkın Abdullayev, Zamir Əhmədov, Ağdan.